Gördüyünüz bu qəzalı bina Tovuz rayonunun yuxarı öhsüzlü kənd körpələr evi uşaq bağçasının binasıdır. 20 ildən artıqdır ki, burada heç bir təmir işləri aparılmadığından bina yararsız vəziyyətə düşüb. 40 il bağçada tərbiyəçi kimi çalışmış, hazırda bağça müdürünü əvəz edən Xalidə Səmədova deyir ki, qəzalı vəziyyətdə olan bağça binası yağış yağan zaman daha da təhlükəli olur. Söz verməklərinə baxmayaraq, yəni ki, heç bir təmir işləri getməyib, nə cari, nə ümumi, heç bir təmir işləri getməyib. Görüləndə göz qabağında çəkib göstərə bilərsiniz. Bax, qəzalı vəziyyətləri bu, uça bilər, uşağın başına düşə bilər. Bax, bunu kim cavab verəcək bunu? Bunu yəqin ki, maarif müdiri cavab verə bilər. Kim cavab verə bilər? Biz nə eləyə bilərik? Biz aylığımıza görə gəlirik bura. Siz tərbiyyət? Bəli, tərbiyyətçiyəm, müdirin yerinə mən təyin eləyirəm, müdir məzuniyyətdədir. Neçə ildir bax burada çalışırsınız? Mən 40 ildir bağçada çalışıram. Yəni 40 ildə bizim əsas bağça indi hərbiyə verilib. Hərbi yerləşdirilib orada. O yəni o bağçanın fundamenti onda qoyulub. O yenə bağçadan çıxmayıb. Ordadır. İntazı orayı boşaltmırlar. Neçə qrupludur burada? Burada 2 qruplu. Bir böyük qrupdur, bir kiçik qrup. 2 qruplu bağ. Bəli. 15 uşaq birindədir. 14 uşaq da birində. Ümid edirik ki, vəziyyətlə bağlı aidiyyəti qurumlar lazımi tədbirlər görəcəklər. Kamran Əskiparalı, Cabir Məmməd, Səs TV, Tovuz.